Salam, akşamınız xeyir olsun, əziz və dəyərli izləyicilər, hər birinizi ikinci çəkilişimizdə xoş gördük. Elə hər birinizdən xahişim olar ki, birinci çəkilişimizdə gözəl layiklər vermişsiniz. Elə bu videomuza da elə indidən, belə indidən layik verəsiniz və oturub gözəl çay içəcək videomuzu son ana qədər izləyəsiniz. Gördüyünüz kimi heyvanlarımızın ətləri hissələrə ayrılır, dəyərli izləyicilər. Qeyd etdiyi birinci çəkilişimizdə də bugünkü qurbanlıq heyvanlarımızın ətləri 20 hissiyə ayrılacaq. Bugün bax bu iki heyvandan 20 ailə ətindən istifadə edəcək və inşallah hər istifadə edən, hər bu ətdən dadan insan yəqin ki bir dəfə bir ağızla dua edər və Allah qardaşımızın, Şahin qardaşımızın qurbanını qəbul etsin. Şahin qardaş 3 ildir bizim xeyriyyə işlərə maddi yardımlar edir və 30 başa yaxın indiyənə qədər bu 3 il ərzində qurbanlıq heyvanlar kəstirir. Xüsusən də imamlarımızın adından. Allah bir daha qəbul etsin. Allah sizlərin də dəyərli izləyicilər niyyətlərinizi, arzularınızı daimi yerinə yetirsin inşallah. Bugün dəyərli izləyicilər özünüz də şahidsiz. Hava həm çox soyuqdur, həm də qarlı olduğu üçün biraz qar yağdı kişiylə Şəhriyar qardaşın həm işi çətinləşib, həm də işimiz biraz ağır gedir. Yəni qeyd etdim, hava şəraitindən asılıdı bu işin rəngi olması. Bu da yəqin ki başa düşüləndi. Təki salamatçılıq olsun, heç bir problem olmasın. Eybi yox, bir saatda gec olar işimiz. Hal-hazırda elektrikin verilişi də axşamdan dayandırılıbdır. Dünəndən axşam saatlarında elektrikin güclü qarın, küləyin, yağışın yağması səbəbindən elektrik verilişi hal-hazırda kəsilibdir. Bu dəqiqədə elektrik yoxdur. Səhər-səhər generatorun gücündən istifadə edib deməli çənə su vurmuşuq ki, su olsun ki, heyvanımız kəsilərkən sudan istifadə edirik. Ruslan gələ tablet qan götür. Gətirdim. Hə qoy ora. Çaylar isti-isti içsin. Şəhərlər hava soyuqdur. Soyacaq. Ustam motor vur, əmələr hamımızdan su var. Hə, kran taşdı. Hə, gəlir, onsuz da bizdə maşallah dəyərli izləyicilər hər şey ehtiyatı var, yəni çənimizdən hələvə olaraq. Düzdür, soyuq gəlir, ancaq var, əsas odur ki, su var. Tabi Pişik olalım. Hop pişik. Hop pişik. Pişik yer git. Ruslan gel o pişik buradan kovala gitsin. Şimdi
yalnız koymamıza göre bağışlayın. Biraz düşünmüşüm sağ için. He şimdi olur, şimdi olur. Hiçbir izleyicilerimiz bu barədə inanmıram ki, nəsə sizə nöqsan yaza. Yani hava soyuqdur, çay içmək lazımdır. Ruslan, birini də səniz. Mənim xətirimə birini də səniz. Qonşu, kiti silə çıxıb. Böyük silə Hasan çıxır. Sabahdan. Sabahdan? Yox, sabahdan çıxır. Hə, çıxıb da. Boz aydın. Bunu bir şəkər buranızın birində mən xətirinə deyim. Geçək yumuşaqdır. Böreklerdi, beş yere doğru ya. Üreydi. Ha, üreydi. Altı yardı.
Yıkamazsın arkadan bak. Dur, git o şifri kaka, kaldır koy. Çek oradan çıksın, üst üste düşsün. Haydi. Lapsaya koymuş. Ha bildim onları. Bu talakta bu bölünmez. Hı-hı. Dala bölümler. Ha, bölümler nasıl? Bu da ciğer arası da. Hı-hı. Etti de bu ciğer, ciğerin içinde olan et. Bir çeyre böl burada da bir. Yok da böyle paylaştık bunu. Gözde kaka, çıkardırsan külək kaçırdır. Şehler istediysen verersen bir. Hazır? Hala. Allah kabul eylesin. Ha, ışık yandı. Kuruk. Kuruktan bir alma. Harbana. Öyle mi? Nerede? Ona bir tane paçete koy. Tamam benim. Tamam. Biraz ihtiyat işledin. Yok bu kulak ucu kurtarır. Taze almışsan o kalın. Öyle mi? Kalınlaşmaz. Ha taze aldım geçe kalın olmalı. Deməli, dəyərli izləyicilərimiz hal-hazırda ətlərimiz tam paketlənibdir. Gördüyünüz kimi avtomobilimizə yüklənib biz bu günlərim kəsilən qurbanımızdan ilk olaraq bir pay güllü anamıza verəcəyik. Allah qəbul etsin. Buyurun. Allah nə niyyətlə kəstiriblər, kəstirənin də belə nəzirin, niyazın, qurbanı qəbul eləsin. Cibin dolu eləsin, Allah əbəzin versin. Amin. Allah min əbəz versin. Amin inşallah. Amin. Sabahın xeyir. Sağ olun, haber nə yox? Gel bura Serdar. Gel bura. Gel et verin bu hastaneye girsin. Gel bura. Dərizdəcək qonşumuzdur. Uşağın hastaneye aparır. Eti de gördü. Yani yəqin ki. Serdar Şahin kardeşimiz. Krasnodardan yaşayan Şahin kardeş. Sağ ol. Sağ ol. Allah kazandırıb onu eləsin. Allah balanı da şəfa versin. Sağ ol. Sağ ol. Allah kimi kazandırıb olsanlar. Amin, amin. Sağ ol. Görürsünüz, hamısı burada, ətimizin.
saymaq ehtiyac deyil. Tamam, 16, hə, ikisi gedibdir, 18, hə. İndi burada 16'dır. Bəli, 16, 18, 1, hə, tamam, tamam. Hə, xod da maşını qıtsın. Ötə bilər də bagajı. Qatarsın, nə varı? Bir yaz qurban. Çox dağlı boyu. Yəqin Lalə qatarsın. Sağ ol, sağ ol. Qurban ətidir. İmamlarımızın adına kəsilir. Sağ ol. Dəyərli izləyicilər, növbəti qurban payımızın birini şəhidimiz Həsən qardaşın anası üçün verəcəyi hər vaxtın xeyir, Zeyra xala. Hər vaxtın xeyir, qadan qanım, xoş gəlmişsiniz, Allah ömrünüz uzun eləsin. Çox sağ ol. Allah yaxşı olanların da dadına yersin, hürmətləri artıq olsun. Təşəkkür edirəm. Birinci və sonuncu imamımızın adına kəsilibdir. Allah qəbul eləsin, Allah eləniyənlərin də canını sağ eləsin, sən də onun içində. Təşəkkür edirəm, çox sağ ol. Dəyərli izləyicilər, növbəti qurban payımızın birini Ömər balamıza verəcəyik. Allah qəbul etsin qurbanınız. Sağ ol, şirin ağızdır. Gözəl bala. Sağ ol. Dəyərli izləyicilər, növbəti qurban payımızın birin Ziyad qardaşın balası üçün verəcək. Adın nədir sən? Nuray. Nuray. Axşama qədər televizoriniz gələcək. Artıq 7000 rublunu əmələr göndərir. Sağ ol. İnşallah üçüncü çəkilişimiz olar. Dəyərli izləyicilər, ümid edək ki, geridə qalan vəsait də qardaşlar tərəfindən göndərirlər. Bugün bu balaları sevindirərik. Dəyərli izləyicilər, növbəti qurban payımızın birini Zabilə xalanın ailəsi üçün verəcəyik Mətanət bacıya. Hər vaxtın xeyir Mətanət bacı. Bugün həyətimizdə iki baş qurbanlıq heyvan kəsilibdir. İmamlarımızın adından Krasnodar şəhərində yaşayan Şahin qardaş tərəfindən. Mən sizə təxminən 2 ay bundan əvvəl, yəni rublun kursu 22 manat olanda 2000 rubl vəsait göndərmişlər. Bu da 44-45 manat vəsait edir. Zəhmət olmasa bunu da qəbul edərdiniz. Allah canını sağ olsun. Göndərən qardaşların adını dəfələrlə çəkmişəm. Videomuzu da özün izləyirsən. İnşallah videomuz hesabat edərkən bir daha səsləndirəcəm. Özün görüb şahid olacaqsın. Allah canları sağ eləsin, civlərinə bərəkət versin. Allah sizin ömrünüzün eləsin ki, bu qardaşlar əziyyət çəkib gəlmişsiniz. Bir də dəyərli qardaşlarımın bacılarına bir dənə xahişim var. Mama 50 arabası bağlatmaq istəyirəm dəmirdən. Onun üçün mənə kömək eləsinlər. Mümkün qədər, gücləri çatan yerə qədər. Nə qədər xərci var ki? Bilmirəm nə qədərdir. Öyrənmişsən ustadan? Yox, öyrənməmişəm. Kimə bağlatdıracaqsınız? Daima istəyirəm, bilmirəm, hələ deməmişəm. Çünki... Mirzə dayına? Bilmiyorum. Material alınmalıdır. Materialını almaq üçün ki, daima verən bağlı. Usta pul istəmirdi? Yox, yəqin ki, indi bilmirəm də. Yani öyrən gör, usta pul istəyir o. Örgənərəm. Örgən gör, nə qədər onun materialına pul lazımdır. Bilək də konkret nə qədər. Bilmirəm nə qədər. Öyrən də, dayından öyrən. Deyirəm, dayı ona pul alarsan, almayasan, materialı deyelim. Nə qədər eləyir, hesablasın desin də, biz də bilək ki, nə qədər xərci var. Oldu, sağ olun. Sağ olun, Allah canınızı sağ olun. Sağ olun. Sağ ol Leyla xala, nə tərsən? Bayramınız mübarək. Leyla xala, bu günlərin bizim həyətimizdə iki baş imamlarımızın adından qurbanlıq heyvan kəsilib. Allah qəbul eləsin. Bütün insanları, bütün imamın yolunda kim nə eləyir, Allah qəbul eləsin. Allah onu kəsib, öv verənə can sağlığı,
en hoşbeylik gün arzuluyla. Amin. Ki həmişə günleri belə keçsin. Amin inşallah. Bax belə xoşbaxtlıq olan günlə keçsin. Amin. Kim çarşını küsübü yayın açanları Allah yayın açsın. Amin ya Rabbi. Ben ne diyeyim başkanım. Sağ ol. Allah, sağ ol. Allah kabul eylesin. Şirin Allah. Allah sizi yaşayın. Allah sizin de balanınızı dadını yesin. Gönderen de dadını yesin. Başından dövsün. O gün olsun ki böyle hemşe işler bol bol gelsin. Bize de aynı yanına göndersin. Allah sizin de balanınızı sağlasın. Bu gelen bayramı yaşayın. Gönderen de canını sağ eylesin. Amin. Yerlerin de balasını sağlasın. Allah sizin de başınızdan. O göldeki göl çadırı. Bütün Azerbaycan balaların üstünde yaşasın. Amin inşallah. Yaxşıları da. Allah yaxşı eləsin. Kimin nəniyyəti varsa Allah yerinə yetirsin. O, sən bəlkə də tanıyırsan qurtlar ki, mənim atam bir oradandır, siz tanımdır. O, ocaq sizə köməkdir. Gedib evli, oğlu yox, qızı yox. Onu uşaqlar bir nəbər, biri qalıb. Bax, mən hangi gündə siz aparı göstərdim. Qəbir evdə, prezidentin qəbir evində olmuş ki. Amma onun qəbir evindədir. Qarqı evdi, qurtlar kəndində. Qarqı evdə palçıqınası var, oğlu, kızı, bayısı, kardeşim, köylüm. O qalıb. O da vəsdirib ki, mənim qəbrim evimdə bastırır. Hangi gündə siz yaparım o uşağa? Bax, o uşaq yəz kömək. Allah köməyimiz olsun inşallah. Hamının balasını. Amin. Ürəyimin nə keçirsə, gözə görməyən Allah hamının balasını eləyir. Amin, Leyla xala. Azərbaycan, hamı istəyər ki, bir-birimizə mehriban yaxşı olur. Allah dualarını eşitsin inşallah. Amin. Bir iki müəllim var bizim Bakı şəhərdə. Bütün Azərbaycan. Böyük rütbəli. Bizim xeyirxah qardaşımızdır. İnşallah gəlin hamımız bir ağızdan dua edək ki, ilkin müəllimin də arzuları, istəkləri yerinə yetsin. Kimi deyelim, onun kardeşimizin ne arzusu varsa Allah sana yerine etsin. Amin. Gelemez dünyası kişi. Gelen bu vakta kadar üç bere kessin paylasın. İnşallah, inşallah. Benim tanımışlar, kurtlara gitsin. Kocam hocam sağa gönderir. Akıncı ile ne olur? Sen Allah başını Qarqı pəyədi, onlara par gözetmişler. Qarqıdır, ev. Orada gece öz yanına şam yağdı. Öz yanından. Hep bak bu kurbanlık hakkı. Yanın deyelim bana. Aparmışam görürler. Çölde girsen ki çıkmasın içeri çıkıyor. İçeri gitsin ışık geçir. Hangi günde de sen aparmış olacak. O olacak gelsin çizsin kömeğini. Allah'tan kömeğimizi isteye Allah böyüktür. Birinci Allah'tan. İnşallah. İlkin müəllimin arzuları, istekleri var. Niyeti Allah var, yerine yetsin, dua edin. Gelen bayramımıza kadar kardeşimizin Allah dadına yetsin. Gönlüm, benim de arzum oldu ki o. Tüm Azerbaycan halkının dadına yetsin. Amin ya Rabbi. Hamımızın, senin de, onun da, onun da, hamının Allah Teala arzusuna çatsın. Teşekkür ederim. Teşekkür ederim Leyla Hala, ürəkdən dua etdiyin için size teşekkür ederim. Bak, bir oğlum kimi deyirəm, bir kızım kimi, bütün Azerbaycan bağlılar. İnşallah Novruz bayramı qabağda sizə bayram sovqatları gətirəcək. Allah köməyim olsun. Allah gələnlərin başından tersin, əşən dağın. O qocamın ocağına bax, onu sizə bir gün aparırım. Sağ ol, Leyla xala. O ocaq gəlsin ki, köməyinizdə. Allahdan kömək istəyək. Allahdır. Bizi yaradan Allahdır. Bizə kömək çatan Allahdır. Allahdan başqa heç bir köməyimiz yoxdur. Bir köməyimizi Allahdan istəyək. Yerdə ocaqlar köməyimiz. Allah sənin balanın canını verəsin, özünün də canını verəsin. Allah təala sizin də ayağınızda dursun. Sağ olun, var olun. Minnətdaram sizə. Minnətdaram. Keçmiş də olsa bayramınız mübarək olsun. Sağ olun. Allah keçmiş də olsun. Allah balanı sağlasın. Sağ olun. Həməsə pay olsun. Minnətdaram. Gülün, bax, dənin qəşək xoş gülün. Minnətdaram, minnətdaram. Sağ olun. Dəyərli izləyicilər, növbəti qurban. Mən görüm, bir dəqiqə. Qurban payımızın birini Natiq qardaşın ailəsi üçün verəcəyik. Şahnaz bacı hər vaxtın xeyir olsun. Bugün bizim həyətimizdə qurban kəsildi imamlarımızın adından və sizə də bu qurban əsrindən pay etdik. Birinci videoda baxdım, qurban kəsildiniz. Bu qarlı yağışlı gündə elə ürəyimdən keçdi ki, bizə də gətirəsiniz. Yəni şükür olsun Allaha gətirdiniz. Allah qəbul eləsin. Uşaqlar dönəndən dolma istəyirdi. Yağışda var, Natiq edin gedəsən, bir gedəmərəm. Şirin ağızlar. Allah ol sanata salsın. Bunu isə Beyləqanlı əmimiz göndərdi. Allah ömrünü uzun eləsin. O gün mənə mesaj atmışdı.
Dedi ki, meqabatın qutarmıyor. Şərt bölümündə. Dedim əmi, işin demə, dedim əmi, səhərə birsinə. Dedi ki, hər vaxt ürəyini istəyir, bax, mənim şey, adım var, məsələt var. Özüm göndərəcəm. Allah ürəyinə görə versin. Allah o əminin ömrünü uzun eləsin, canını sağ eləsin. Şeyə dedi, kasıb qalmışsınız, dedim, hə əmi, almışam. Allah ömrünü uzun eləsin, qazancını da bol eləsin. Çox sağ olun, şirin ağzından və mən buradan bir daha bizim vətənpərvər oğullarımıza o 44 günlük müharibə dövründəki Rusiyadan dayanmadan gündə bizə 10 dəfə zəng vurub və əskərlərimiz üçün nə lazımdır qulluq edək, o qardaşlara müraciət edirəm. Hal-hazırda biz 1-ci Qarabağ müharibəsinin döyüşçüsü qazimiz Natiq qardaşın həyətindəyik. Natiq qardaşa həqiqətən sizin köməyinizə ehtiyacı var. Hər birinizdən xahiş edirəm, Natiq qardaş üçün dəstəyinizi əsirgəməyin. Dəyərli izləyicilər, imkan olan qardaşlar, kimin gücünə çatır, dəstək olun ki, inşallah sentyabra qədər, sentyabr ayının sonuna qədər bu ailənin bütün ev problemini həll edək. Elə də böyük işimiz qalmayıb, işimizin demək olar ki, 25%-ı görülüb qutarıbdır, yerdə qalıb 75%-ı. İnşallah dəstək olsanız, bu yerdə qalan işimizdə uğurla başa çatar. Allah bir daha qəbul etsin. Allahdan arzumuz o olar ki, dəstək gələr və Atı qardaşın Şahnaz bazında evi qısa bir müddətdə tikilib başa çatır. Sağ olun, apar xahiş edirəm uşaqlara bir gözəl dolma pişi. İçərisində ciyar, böyrək var. Onu kartoşka ilə qızart yağda. Yerdə qalanda özün bilərsən. Deyirsən, uşaqlar dolma istəyirdi. O qardaşlardan çox-çox Allah ömürlərini eləsin ki, bu 3-4 gündür yağışlar, Allahın da haqqı vecimizə də qoyur. Allahın Quranı haqqı, mamam ki, qoxunun əqrəbə, hamısı zeyfir, deyim, bacım, başına yağmur, deyirəm, yağmur. O qardaşların Allah canları sağ eləsin. Ömürlərini uzun eləsin ki, bizim evimizin olmağa köməyə. Təşəkkür edirəm Şahnaz bazı. İnşallah yerdə qalan işə də köməyə olacaq. Evimiz qısa bir müddətdə başa çatacaq. Sağ ol bacı. Dəyərli izləyicilər, növbəti qurban payımızın birini mömin bacımız Mətanət bacı üçün verəcək. Bacı, imamlarımızın adından kəsiribdir. Allah qəbul eləsin, Allah canınızı sağ eləsin. Hamınızın Allah köməyiniz olsun. Çox sağ olun. Təşəkkür edirəm. Dəyərli izləyicilər, növbəti qurban payımızı Rəna anamıza verəcəyik. Allah ana, hər vaxt da xeyir olsun. Sağ olun. Allah qəbul eləsin, çox sağ olun. Sağ olun, minnətdarım. Nətəsiniz? Yaxşı. Yaxşısınız? Hə. Ətcə yemək istəyirsiniz? Hə. Allah sizi saxlasın. Hə. Dəyərli izləyicilər, evin xanımı çəkilişə düşmək istəmədiyi üçün biz bax körpə balalara veririk. Allah qəbul eləsin. Amin. Amin. Hay Allah, hay Allah. Biz də bu barədə danışa bilmirik. Hə? Biz də bu barədə danışa bilmirik. Danışa bilmir bu. Adı nədir? Əbülfəs. Nə? Əbülfəs. Əbülfəs? Sənin adın nədir? Mənim adım Hüseyn. Hüseyn? Mənim adım Məriya. Ay maşallah, imamlarımızın, peyğəmbərlərimizin adıdır. Allah sizi qorusun. İnşallah. Hər vaxtınız xeyir. Ana, nə tərsiniz? Qarşıdan gələn Novruz bayramınızı təbrik edirik. Bugün biz sizə qurban əti gətirmişik. İmamlarımızın adından kəsilibdir. Allah köməyiniz olsun. Allah razı olsun. Sağ olun. Sağ olun. Allah köməyiniz olsun. Sağ olun. Allah köməyiniz olsun. Sağ olun. Bir də bəzəyim olsun. Sağ olun. Şirin ağzına. Sağ olun. Dəyərli izləyicilər, növbəti qurban payımızın birini Samay nənə üçün verəcəyik. Samay nənə imamlarımızın adından qardaş kəstiribdir. Allah qəbul eləsin. Allah bunu kəstirənə, paylatdırana, sizə də kömək dursun. Allah bunu eləyənin cibinə min bərəkət versin. Çünki o ki bizi yada salır, belə əziz günlərdə bizə belə xoş günləri nəsib eləyir. Allah həmişə başından töksün. Təşəkkür. Xudavəndi kərim Allah, yolunuzu açıq eləsin. İşlərinizi həmişə irəli eləsin.
Gözə görünməz Allahın. Nə qədər gözəl günləri var bu əziz gün sahibi hamısın sizə qismət elə. Minnətdaram. Başınıza dönün. Sağ ol. Sağ ol. Gəlin bəri evə. Sağ ol. Allah var eləsin. Allah var eləsin. İnşallah. Ay Elşən. Dəyərli izləyicilər, növbəti qurban payımızı Bəhmənəm üçün gətdi. Əslində biz bura gəlməyəcəkdik, ancaq bizi məcbur edən bir səbəb oldu. Onun üçün bura gəldi. Bəhmənəm, necəsən? Çox sağ ol, sizin sayənizdə laf yaxşıyam. Allah köməyiniz olsun, Allah qurban əsinizi də qəbul eləsin. Hər kimin əməyi var, əziyyəti var. Allah sanların sağ eləsin, keyflərin kök eləsin. Təşəkkür edirəm. Bəhmənəm, bir... Biz üzdən iraq bir insan, yəni üzdən iraq o deməkdir, yəni ermənidə, qanında erməni qanı axan. Üzdən iraq, yəni o deməkdir ki, insanlıqda ləyaqəti yoxdur. Tələsmə, xahiş edirəm, tələsmə. Malik Əliyev kimi özünə saxta profil açıb, mənim də qanımı erməni qanı kimi qeyd edir və sizə isə yazıb ki, Bəhmən, səndə şərəf, ləyaqət deyilən bir şey var. Bax, belə bir sual ünvanlayır sizə. Məndə şərəf də var, layiqət də var. Hər şeyin yerində bilməyi bacaran adamım. Onu şərəfi, layiqəti, qanacağı, mərfəti, əqidəsi olan adam heç vaxt yazmaz. Dəqiq deyirsən də, yəni layiqəti, şərəfi olan yazmaz? Bəli, onu şərəfi, layiqəti olan adam yazmaz, çünki elə 10 milyon əhali Azərbaycan millətinin xətirinə yazmaz. İkinci, ailə uşağın heç olmasa dəyərləndirsin, qiymət versin. O onu yazırsa, gör onda mən burdan ona nə deyə bilərəm. Ona görə də demirəm ki, onun ailəsinin uşağının nə günahı var ki və qeyri onun qohum-əqrəbəsinin orada nə günahı var ki, deyir, sürü axsaqsız olmaz, dərə çaqqalsız. Mən o adını çəkdiyim insanların xatirinə, mən ona heç nə demirəm. Ona bunu deyə bilərəm ki, heç olmasa özünə qiymət verginən, özgəyə qiymət verə bilmirsən, heç olmasa, ay, heç olmasa şəxsiyyətin olsun, heç olmasa şəxsiyyətinə qiymət verginən. Yoxdan o şəxsiyyət. Yaşan qardaş burada yardım eləyir, mənim bu yardıma ehtiyacım var ki, Yaşan qardaş bu yardımı eləyir, sağ olsun. Yağışlı havada, soyğunda, zımrıq, maşının yolda saxlayıb. Yolla buranın arası 50 metrdir, yerdə zığzımırıqdır. Bu kişi mənim qapıma gəlir, mənə yardım edir, mən buna nədir təşəkkür eləməyim. Bəzi izləyicilər də var, yazır ki, Bəhmən əmi çox danışsan, belə danışsan, mən haqqı deməliyəm axı. Kimin bax bu qurban əsində əməyi var, Allah canlarını sağ eləsin, Allah başlarından tövsün, Allah ürəklərinə görə versin. Mən onların hamısının qarşısında baş əyirəm, təşəkkürümü bildirirəm. Deməli, o qədər söz var ki, vaxt ola bir gün oturalım, elə bu Şəhriyar qardaşla, Yaşan bay oğlu, sən də bir oturan bir söhbət eləyin. Qoy elə bəzi izləyicilər, belə bu, onun adı nə idi, mənim huşumda qalmır. Malik Əliyev kimi saxta profil açan bir şərəfsiz erməni. Malik Əliyev kimisi də qoy, baxsın, heç olmasa özünə bir ibrət dərsi götürsün. Mən burada hissat demirəm. Başqa izləyicilərdən üzr istəyirəm bu ifadəmə görə. O adamın şəxsən qururu, mənliyi olsa, əqidəsi olsa, onu yazmaz. Və yazmışsan ki... Kişinin düşmənçiliyi olar kişi ilə, kişi kimi düşmənçiliyi eləyər, gədə kimi yox. Dəyərli izləyicilər, bunu niyə efirdən deyirik? Çünki belə şərəfsizlər heç vaxt nömrəsi olmur ki, biz sözümüzü bəli, şərəfsizin özünə zəyək vura. Ancaq çaqqal kimi gizli profilinə saxta yolla yazır və burada yazır ki, burada yazır ki, deməli, erməninin belindən gələn. Mən Mustafa Müzəffər Quluoğlunun oğluyam. Allah rəhmət eləsin. Kökün bəlli, nəslin bəlli. Quluğu qarşısında baş əyirəm. Azərbaycan bir oğlunun belindən gəlmişəm. Üzür istəyirəm bu ifadəmə görə. Atam da torpaqlarımızın uğrunda şəhid olubdur. Mən Allah səni şəhid və mənim atam bəllidir. Bəli. El bilir, millət bilir, dünya bilir. Xalq bilir, dövlət bilir mən kimin oğlu olduğumu. Və bugün aşkardayam, 10 milyon insanın gözü önündəyəm və nömrəm də ekrandadır. Bəli. Əgər sən şərəfsiz erməninin belindən gəlməmsənsə, onda
mənim bu nömrəmə zəhv var. Yox, vurmayasınsa, vurmayacaqsınız. Onda elə ermənin belindən gələn sənsən. Zəhv vurmasan ermənin belindən gələn sənsən və bugünkü bu sözlər səhə hamısı rus demiş palojnadır. Heç ona erməni də demək olmaz. Yəni erməni bundan yaxşıdır, yox. Bəli, heç ona erməni də demək erməni bundan yaxşıdır. Erməni bu hərəkət eləməz. Yəni erməni bizim ölən bir günə kimi düşmənimizdir. Milyon il bundan sonra keçsə, yer üzündə bir dənə erməni qalmış olsa, bilmək lazımdır ki, bu ermənidir. Buna arxa çörmək olmaz. Onların şirin dilinə, filanına uymaq olmaz. Amma bu şərəfsiz. Yəni, bugünkü gündə gör o nə qədər şəxsiyyət adamdır ki, biz ona deyirik ki, erməni buna yaxşıdır. Bəh. Dilinə qurban olaram. Mən sənin dilinə qurban olurum. Mən sizin gələn bax bu əyəklərinizə qurban olurum. Bu zığda, zımırıqda, bu yağışda, bu soyğunda. Mən nəsər minnətdarlıq eləmirəm. Mənə bir belə yardım edənlər var. Eşən var qardaş başda olmaq şərtilə. Mən bunların qarşısında nəsər baş əyməyim. Təşəkkür edirəm, baş əyməyə ehtiyac yoxdur. Üzr istəyirəm mən. Buyur. Bizdə bir söhbət, əsgərlikdən söhbət edim. Bir söhbət olurdu. Elə olur ki, içimizdə satqın uşaq olurdu. Ona mən həmişə bu sualı verirdim ki, sən məni satdın da, sabahları mən də üzr istəyirəm, dönə-dönə üzr istəyirəm. Söyüş, deyim, efir qaydasını uyğundur, söyüş söyləm sənin dağınca. Nə var söyləm də, sən getdin evə, sən ana, ya bacın, ya qohum əqrəbanın qabağına bir stəkən çay qoyanda nə fikirləşirsən ki, mən bir il altı ay bunu söydürmüşəm. İndi bax, mən də sağ ünvan edirəm, sən... Bax, bir dənə dön evindəsənsə, evdəsənsə, ya evə gələndə bax anana, bacına, bax görsən ona, nə deyirsən ki, bax bu 60 min insan ona söhür. Bəli, efirdə söhürməsə də, şərt bölümdə söhürməsə də, ürəyində deyir ki, bu şərəfsiz kimdə görür. Yani, onun adı nə oldu? Onun adı şuna çıxdı. Yəni, üzr istəyirəm mən ifadəmə görə. Yəni, Allahım da olsun, mən şəxsən. Efirdə söylənməsəm də belə ürəyim partlayır. Deməli Malik Əliyev yazıbsa, dəyərli izləyicilər, ola bilsin ki, bu şərəfsiz yazdığını silə bilər. Yəni oxuya da bilərsiniz. Özünüz diqqətlə baxın. Bax mənim ünvanıma yazdığı şərtdir. Bir mənim axırıncı sözüm odur ki, Elşən, buyur. Bir onu dön evindəkinə, bir yəni bir sənin qarşına çay gətirənə bax. Ondan sonra utan da, bax bir dənə onun üzünə bax. Deyən ki, sən 60 min insan söyür. Gel yüzcürə bəzət vur, müncürə cala. Malik kimi gəzələr, öz kökündə cır qalacaq. Can, de gəlsin Malik, eşit Malik. Alçağı uzatsan uzadaq kimi. Can. Malik kimi gəzələr, yeri gələn kimi alçalacaq. Can, Malik, eşit. Qızıldan olsa da qarqa yuvası, adı ki qarqadır, nədir mənası? Ola bilər ki, Malikin villası var, Mercedesi var. Pul başından aşır, amma gədədir. Can. Can, Malik, eşitirsən qardır. Aşı eləmir qızıldan eşsən... yəhər. İlan da götürür torpaqdan zəhər. Deyirəm, ay Elşən qardaş, belə şərəfsizlərdən ötürü dilxor olub qanını qaratma dinan. Sağ qurban olum, səni bütün Azərbaycan tanıyır. Can. Bütün dünya tanıyır. Olar ki, o saxta 100 faiz proflasi. 100 faiz. Bu Malik adında, amma nəsənsə adını bilmiş. Onu, onu yazandan gedir söhbət. Sən, onu yazandan gedir. Ola bilər ki, başqa bir adla yazıbdır onu. İndi gör, amma o niyyətdə olan adama qarşı mən bu sözü deyirəm. Gör izləyicilərimiz ona nə deyir də ürəyində. Malik, yaxşıdır. Rahatlaşdın. Rahatlaşdın. Dön, bax belə, bax belə oturmursan tutaq ki süfrədə. Dön sağına bax, soluna bax. Mən bunu yenə deyirəm, əsgərlikdə işlədirdim. Böyle, bax o Malik kimi insanlara. Bax deyirəm, ay ana, ay bacım, mən sağa söhürürəm. 60 min insan sağa söhür. Yəni, efirə görə söhüş işlədə bilmir, amma ürəyimdə söhür. Sən dilinə qurban ol. Çox sağ ol, günah. Çox qəşə söhbət elədiyim. Bəh, mənəm, nömrəndin olar ki, Malik sağa zəng vurar. Nömrəndinə. Nömrə? Hə, nömrə. 050. Hə. 653. Hə. 4401. Deyirəm, bu nömrəyə zəng vurmayan... Mərfəti kişiliyi varsa vursun. Sağ. Mərfəz kişiyi varsa. Ol, sağ ol. Vursun, sağ ol, sağ ol, rahatlaşdıq. Bizim de əlimizdən bu gəlir də. Saxta yolla bizə təhqir eləyənin nəticəsi budur. Siz düzgün yoldasınız. Aşkar yasına zəh vursa bunu Malik bilərdi, mən bilərdim. Bəhmən kişi bilərdi. Ancaq gələ çaqqalsız olmaz. Saxta yolla, saxtalıqla bizə təhqir eləyənin bu aqibəti budur. Hamdan da xahiş eləm, elə söz söyməsə də ona bir dənə elə, nə bilim, o mərdəmazar iş görür Allahın bəlasına gəlsin. Amin, amin. Onun alə uşağının bu işdə heç bir günahı yoxdur. Alə uşağının heç bir günahı yoxdur.
Yani onun alev uşağın mən çıxaraq onun özünə şəxsən deyirəm ki, çiliyi mənliyi olan adam belə bir şey yazmaz. Hayf sənin o evdə olan alev uşağına. Can, sağ ol bəhmənə. Sağ ol, öpürəm. Bəs elədir, rahatlaşdım. Belələrinə belə cavab. Şəhidə elə söz demək olar. Mənim özümə nə desə, bax özümü söysəydi, bunu heç kimdə blok eləyərdim, amma mənim atamın adını çəkir. Şəhidə, şəhidə əl uzadan erməni olar da, ayrı kim uzada bilər? Ermənindən başqa, çünki erməni bizim şəhidlərin istəməz. Çünki şəhidlərimiz onlara güllə atıb. Bu sözü yəni ağzımdan dedim. Yəni o ən çox mənə söysə, şəxsən mən onu yəni uzaq baş xahiş edərdim ki, sən onu bloka. Amma mən o qədər o yandırır ki, o şəhidə yəni elə demək. Ona görə də onun palojnası da. Bəli, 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 bəli. Oldu, sağ ol. Onun qanadları kiliyi mənliyi olsa mazəh vurar. İnanma. Sən də elə şeydən ötürü yaşan qardaş. Yox, yox, pis olma. Sadəcə olaraq... Bilirsən, niyə pis olma? Yaxşı kişidən inciyərlər. Bu kişi deyir ki, bundan inciyəsən. Can, Bəhmən əmin nömrəsini... İkürər. Kərvan keçir. Malik, Bəhmən əmin nömrəsini dedi. Əgər o deyilən qeyrət, o deyilən kişilik varsa, Bəhmən... Elə ma yox, Bəhmən əmin zəng elə. Bəli, vursun. Əgər o kişilik, o namus, qeyrət səndə varsa, yoxdur onsuz da, amma acı da olsa... Amma mən bir şey deyim, bacı oğlu. Namusu, qeyrəti olan oğul onu yazmaz. Can, sövf, tamam. Mənlə düşmənçilik olarsa, tamam. Gələr yaxamdan tutar, deyər, sağa bax, mənə bu sözüm var, deyər. Mən də hələ bəlkə onun alından öpərəm ki, sən bunu düz deyirsin. Tamam. Malik, bəs eləyər. Yəqin bəs elədi, 11 dəqiqə, 28 saniyə sənin haqqında dırnaq arası tərif getdi. Lazım olsa o şərəfsiz ki var, Can. Kimliyin ortaya qoysa, lazım gəlsə onu bu 10 milyonu həllinin qarşısında onu məhkəməyə də vermək olar. Can, oğlu, sağ ol. Bax, bu it ondan 10 min dəfə qeyrətlidir. 10 min dəfə. Çünki o, Bəhmən əmiyə sadiqdir. Sadiqdir. Bəhmən əmini daimi... Yəni, maşını xor deyib ki, yedirəm, aslana kimi dalımıza yürə-yürə gəlir. Oldu. Salmamdır. Davay, sağ olun, var olun. Gəlisin, bura qoy, sizə hamı eləmirik. Minnətdaram. Dəyərli izləyicilər, növbəti qurban payımızı Cəvahir xala üçün verəcəyik. Cəvahir xala, hər vaxtın xeyir. Necəsən? Qarşıdan gələn Novruz bayramı mübarək. Qurbanlıq ətidir, imamlarımızın adından kəsilibdir. Çox sağ olun, Allah qəbul eləsin, Allah köməyinizdə dursun, canınızı sağ eləsin. Allah belə nə arzularınız varsa onu çatırsın, onu da kətirən Allah orada ömrün uzun eləsin. Nə niyyət edib Allah qəbul eləsin, qurbanlıq. Amin, sağ olun. Sağ olun, qədər. Dəyərli izləyicilər, növbəti qurban payımızı İboş ustamıza verəcəyik. Usta qurban payıdır. Allah qabul eləsin. İmamlarımızın adından kəsilibdir. Eləm, Allah qabul eləsin. Hər kimsə kəl göndərir, valla onun qazancını artıq eləsin. Bu əziz gün ona belə nətəndir mi? Allah onun qazancını artıq eləsin. Allah sizin də canınıza dəyməsin. Çox sağ olun. Təşəkkür. Allah var eləsin. Hər kim göndərsə Allah qazancını minnətdaram. Razı olsun Allah. Gələn ayaqlarımız da. Sağ ol. Təşəkkür edirəm. Oğlun nətərdir? Sağ ol. Yaxşı. Allah qorusun. Sağ ol. Görün gedəsiz deyə o da nəm görün. Xəstəliyi var. İnşallah yaxşı olur. Biz də bu ayın qamatı gözləyirik görün indi nə deyir. Mən də özüm də özüm görsən Qarabağ ərisi ya. Prost mənim. Ma qrupa vermirlər. Yaxşı olar inşallah. Dəyərli izləyicilər, növbəti və sonuncu qurban payımızı Rafiq qardaşımız üçün verəcəyik. Rafiq qardaş imamlarımızın adından kəsilib qurbanlıq ətidir. Sizə də bunun ətdən payı. Kəsirənin də onun qurbanlıq qəbul edəsi məniyyəti var həyata keçsin. Təşəkkür edirəm. Dəyərli izləyicilər, videomuz sona çatdı və videomuzun sonunda hər birinizdən dönənlərə üzr istəyirik. Bayaq Bəhmən əmin həyətində. Deməli, çıxışımız üçün, yəni bunu bəzi insanlar məcbur edir ki, biz efir vasitəsilə o insanlara bu sözləri deyək. Çünki bizi gizli adla təhqir edirlər və burdan Xəqani müəllimə müraciət edirəm. Xəqani müəllim, siz həmişə qeyd ediniz ki, Elşən mənim əmim oğludur, qanım birdir. Bugün Elşənin qanını təhqir edən, atasını təhqir edən insanın şərhinə öz kanalında ürək verib və onu yaxşı oğlan kimi göstərirsən. Əgər həqiqətən mi sən şəhidə hörmət edirsənsə, həqiqətən mi Elşənin necə deyərlər bir əm oğlu kimi yanındasansa, bugün mən bu səsi heç vaxt mən Xəqani qardaşın adını çəkməmişəm kanalımızda. Yəni, çünki o da öz xeyirxalq işlərini görür
və ancaq bugün məcbur oldum. Çünki Xəqani Məmmədovun kanalında daimi məni təhqir edirlər. Hətta atamı, anamı təhqir edirlər. Xəqani isə o insanlara ürək verir. Ən azından, heç məni qoyaq bir kənara, heç Xəqanilən deyək ki, qohumu deyiləm, kətçisi deyiləm. Bir şəhid oğlunu təhqir edən insanı əgər blok etmirsənsə, o yenidən ürək istədiyi kimi məni orada təhqir edirsə, buna siz göz yumursunuzsa, onda mənim sizə heç bir sözüm yoxdur. Və sizə axırıncı, sonuncu səfər müraciət edirəm. Belə şərəfsiz, belə namussuz insanlara heç vaxt imkan vermək ki, sizin kanalınızda deməli, məni təhqir etsin. Bugün məni təhqir edən insan sabahda sizi təhqir edəcək. Buna 100% əmin ola bilərsiniz. Bu təhqir edən insanların hər biri vaxtı ilə bizdən yardım istəyən insanlardır və istəkləri, arzuları yerinə yetmədiyi üçün bugün bizi təhqir edirlər. Və sabah sizdən də o insanlar hər hansısa bir yardım istəyəcək. Siz yardım edə bilmədiyiniz halda sizi təhqir edəcəklər. Xəqani Məmmədov, bu çəkilişə gəl, baxırsansa və sizə müraciət edirəm və tələb edirəm. Sonuncu səfər olsun ki, sizin kanalınızda məni kimsə təhqir edə və siz həmən şəxsin şərhini ürək verir və yaxud onu blok etmirsiniz. Əgər həqiqətən bir şəhid oğlunun təhqir olunmasını istəmirsinizsə, onda o şərəfsizlərə imkan vermək ki, ümumiyyətcə sizin YouTube kanalınızda şərh yazsınlar. Çünki biri bir şəhidi təhqir edirsə, ümumiyyətcə nəinki şəhid ailəsi, ümumiyyətcə öz millətini təhqir edən şəxs, heç vaxt ondan siz yaxşılıq gözləməyin və fikirləşməyin ki, bugün mənim kanalımda erişəni təhqir edir, bu mənim xeyrimədir. Əksinə, bu sizin ziyanınızadır. Bugünə qədər bizim kanalımızda heç kim sizi təhqir etməyib. Edən olubsa da dərhal silinib və blok olunub. Yəni, tənqid edən olubdur. Yəni, məni də sizin kanalda çox tənqid edibdilər. Ancaq tənqid olduğu üçün heç bir mənim etirazım olmayıb. Ancaq təhqir edən insanları siz şərhinə ürək verirsiniz. Və sizdən bir neçə dəfə soruşmuşam ki, Xəqani qardaş, mənə axı orada təhqir edirlər. Qeyd edirsən ki, mən Latın əlifbasını oxuya bilmirəm. Ancaq baxıram ki, bütün şərhləri oxuyub, Latın əlifbası ilə oxuyub və onlara dərhal da müsbət cavab verirsiniz. Yəni, sizin ünvanınızda xoş sözlər olanda. Yəni, bu, belə deyək də, inandırıcı deyil. Xahiş edirəm və tələb edirəm. Kanalında kim məni təhqir edirsə, onları dərhal blok elə. Əks halda, yəni, sənlə mənim aramda xoşa gəlməz problem yarana bilər. Yəni, hansısa bir beynamusun, hansısa bir şərəfsiz insana görə heç vaxt bizim aramızda olan münasibətlərə kölgə yatırmə. Yəni, biz kəndçiyik, qohumuq və hər kimiz yaxşı xeyirxalq iş görürük. Millətin dəstəyi ilə. Ancaq kiməsə imkan vermək ki, məni sənin kanalında təhqir etsin və yaxud mən də imkan vermərəm heç vaxt ki, kimsə sizi mənim kanalımda təhqir etsin. Qeyd etdim, yəni tənqidlər olubdur, mənim də kanalımda sizə qarşı tənqid olubdur. Bu normal haldır, yəni izləyici bugün sizin kanalda məni tənqid edib və sabah isə sizin kanalda məni tənqid edə bilər. Bu normal. Ancaq söhbət burada təhqirdən gedir. Xahiş edirəm, buna heç vaxt imkan verməyin. Dəyərli izləyicilər, çəkilişimiz sona çatdı. Allah bütün kəsilən qurbanları qəbul etsin. Bir daha videomuzun sonunda bütün əxlaqı, tərbiyəli, qanacağı qəbiliyyəti olan böyük aləmizin hər bir üzvündən dönə-dönə üzr istəyirəm və buna mən məcburam. Dəyərli izləyicilər, ona görə məcburam ki, yəni bu bizi təhqir edən şəxs anonim şəxsdir, yəni ünvanı bəlli deyil, onun üçün də biz məcburuq ki, o şəxsləri efir vasitəsindən öz layiqli cavabını verək. Rafiq qardaş, çox sağ ol, Allah anamıza şəfa versin, inşallah. Təşəkkür edirəm.